Gürcüstanda Azərbaycanların kompakt yaşadığı Saqareca rayonunun Nəmbəli kəndində 14 yaşlı yoldaşa Aytat Şahmarovanı qətli etməkdə şübhəli bilinən 1996-cı il təvəllüdlü Alim Sadiqov 3 gün yoxdaşlardan sonra saxlanılıb. Bu barədə Gürcüstanın Daxili İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, polis cinayətdə istifadə edilmiş silahı dəlil kimi müsadırib. Aytat Şahmarovanın anası bildirib ki, qızı 2 ay əvvəl Alim Sadiqov tərəfindən evlənmək məqsədi ilə qaçırılıb. Yerli kütləvi informasiya vasitələrinin məlumatına görə, az yaşlı bu müddət ərzində neçə dəfə qaçmağa da çalışıb. Hətta bir dəfə qaçmağa müvəffəq olub. Lakin ailələrin bir araya gəlməsindən sonra Aytat Çahmarova ər evinə qaytarılıb. Qeyd edək ki, cinayəti törətməsi sübuta yetirilərsə, şübhəlinə 20 ilədək həbs cəzası gözləyir. Xatırladaq ki, hadisənin oktyobrun 5-də gecə saatlarında Cütlüyun qohumlarından birinin toyuna hazırlaşdığı ərəfədə baş verdiyi bildirilir. Yerli sakinlərin sözlərinə görə Alim Sadiyov qeyri-rəsmi nigahda olduğu Aytat Çahmarova və odlu silahdan 3 dəfə atəş açaraq xəsarət yetirib. Yeniyətdi aldığı güllə yarasından hadisə yerindəcə keçinir.